Hamısı onun günahıdır. Məndən dalaşdı. Əsəbdən, stresdən itirdim uşağımı. Ortada bir uşaq. Bir uşaq ölüb. Sənin Şirinlə nə işin var? Kimlə görüşdüyümün sənə nə adiyyatı var? Amma sən özün dedin ki, gəl uşağı öldürək. Özün özünü aladırsan, yoxsa vicdanını rahatlaşdırırsan belə. Sara bu evə gəlin gəlir deyə Şirin elə bilir ki, buraların yuvasıdır. Bu evə gəlməyinə it kimi peşman olacaq. Yaqut cinayətinə başqa səbəbdir. Bir şey yıxılıb, əsəbləşib. Məhkəmə adamsan da bir şey öldürür.